bizə olan məlumatların hamısını tutuşdurandan sonra görmüşük ki, həqiqətən də 19 oktyabr mitingindən qorxuya düşən hakimiyyət bu 2 noyabr mitingi ilə bağlı ciddi təxribatlar hazırlayır. Bilirsiniz, 19 oktyabr mitingi kifayət qədər güclü oldu ki, hökuməti qorxutsun. Amma o qədər də kütləvi olmadı ki, hökumət artıq vəziyyətlə barışsın və təxribatların da köməyə çatmayacağını anlasın. Bunu açıq ifadə eləmək lazımdır. Yəni, bir tərəfdən hakimiyyətlərinə təhlükə hiss elədilər, amma eyni zamanda onlara elə gəldi ki, hələ bu dalğa yetərincə güclənməyib və hansısa təxribatlarla bu dalğanı yatırtmaq olar. Ona görə də çox ciddi və çox pilləli təxribatlardan söhbət gedir. Sosial şəbəkələrdə artıq xeyli şeylər paylaşılıb, ən müxtəlif qruplar səfərbər olunub bu 2 noyabr mitingi ilə bağlı. Amma mən ən ciddi 3 məqamın üzərində dayanmaq istəyirəm və bizim qərarımıza təsir göstərəm. Biri bundan ibarətdir ki, hakimiyyət hərisləri hakimiyyəti qoruyub saxlamaqdan ötürü və həm də güya ki, bu dünyaya faş oldu polis zorakılığı, ondan diqqəti yayındırmaqdan ötürü vətəndaş qarşı durması senarisi nəzərdə tutmuşdular. Xeyli qruplar, muzlu qruplar yaradırlar. Ölkədə çox adam belə qrupların olduğunu bilir. Bu qruplar hazırlanır, onlara maaş verirlər, ayda bir dəfə haradasa toplanırlar və deyirlər ki, həlledici məqamda sizdən istifadə olunacaq. Həmin qrupları səfərbər eləmişdilər ki, həmin mülkü geyimli, indi onlar bəlkə aralarında hüquq mühafizə orqanlarının əməkdaşları da var, yoxsa hamısı muzludur, xeyli hissəsi muzludur bu adamların. Bir çoxu keçmiş, idmançı keçmişi var, tutaq ki. Bu adamların hücumunu mitingçilərə təşkil etmək və mitingdə mülki qarşı durma yaratmaq. Bilirsiniz, biz çox çalışırıq ki, Azərbaycanı bu Avropa coğrafiyasına gətirək. Hakimiyyət də çox çalışır ki, bizi bu yaxın şərq coğrafiyasına və oranın əməllərinə aparsın. Bu, həmin o yaxın şərqdəki avtoritar rejimlərin yaratdığı həmin o senarilərdən biridir. Bilirsiniz, həmin o bütün devrilmiş diktatorların hamısı devrilməmişdən qabaq belə qarşı durmalar eləyiblər. Öz adamlarını silahlandırıblar, o Misirdə təhrir meydanında dəvə döyüşü yadınızdadır. Cəmaatla deməli, adamlar belə bir proses yaratmışdılar. Başqa bütün ölkələrdə də avtoritar rejimlər, diktaturalar bunu yoxlayıblar. İndi Azərbaycan hakimiyyəti də güya elə bir qruplar yaradıb ki, həlledici məqamda onlara söykənsin və bu əslində odla oynamaqdır, vətəndaş qarşı durması yaratmaq deməkdir. Yəni, bir tərəfdə polis, bir tərəfdə vətəndaş olanda yenə burada vəziyyət aydındır. Polis çox qəddar davranır, mühakimə olunmalıdır, xalq da, dünya da mühakimə edir, bu başqa söhbət. Amma bir də var ki, vətəndaş qarşı durmasına çəkmək elementləri var. Bu bir. İki, burada söhbət hansısa indiyə qədər bizim tanımadığımız, bizə tanış olmayan, amma hökumətlə sıx koordinasiya içində olan hansısa radikal bir dini qruplaşmanın meydana çıxarılmağından söhbət gedirdi. Və bu məsələ kifayət qədər ciddiydi. Açıq etiraf edeyim ki, hətta beynəlxalq təşkilatlardan belə bizə bu məlumat təsdiqləndi ki, belə bir qrup çıxarılacaq, dini şüarlar səsləndiriləcək və əslində Gəncə 2 əməliyyatı hazırlanmışdı. Və heç səbirləri çatmadı, bunu artıq bu gün ifadə elədilər. Yəqin ki, sosial şəbəkələrdəki fəal dostlarımız görüblər, o yayılmış elanlar var. Gəncədə divarlara yapışdırıblar, onun şəklində sosial şəbəkələrdə yayıblar ki, orada balta ilə, çomaqla, yığışın gəlin, eynən o Gəncə hadisələri zamanı yadınıza düşdü, Gəncə ilə, Sumqayıtla bağlı yaymışdılar. İndi Sumqayıtda onun qabağını almaq mümkün oldu. Sonradan da məlum oldu ki, bu hamısı həmin o xüsusi xidmət orqanlarının özlərinin təxribatı idi. Demək, indi də ona bənzər şüarlar, yenə də balta, çomaq, dəyənək, götürün gəlin hərə öz icra hakimiyyətinin qarşısına belə şüarlar və Gəncə 2 əməliyyatından söhbət gedirdi. Bizim hansısa üzdə olan dini qruplaşmalar açılı heç biri belə şeylərə getmir. Amma görünür hökumətlə hansısa bir əlaqədə olan dini qruplaşmadan söhbət gedir. Bunlar dini şüarlar səsləndirəcəkdilər, hansısa təxribat olacaqdır. Və mən bunu açıq ifadə edeyim ki, bizə hətta məlumatlar daxil olurdu ki, söhbət hətta Nardaran və Gəncədə olduğu kimi hansısa polislərin öldürülməsindən də gedə bilərdi. Bax, bu qədər ciddi. Bütün bunların hamısını biz hesabladıq və açığı dəyərləndirdik ki, bu risklər kifayət qədər ciddidir
Və hökumət qorxuya düşüb 19 oktyabrdan sonra. 19 oktyabr bizi yeni bir mərhələyə keçirdi. 19 oktyabrdakı başlanmış bu azadlıq hərəkatını burada boğmaq cəhdləri tamamilə ciddi ola bilər. Böyükdür ehtimalı, həddindən artıq. Və bizim bu situasiyada açılıb bu mərhələdə əsas məqsədimiz daha da güclənməkdir. Onsuz da bunu etiraf eləmək lazımdır ki, 19 oktyabr göstərdi ki, hələ yeni xalq hərəkatı başlanğıc mərhələsindədir. Hələ o nəhəng böyük xalq hərəkatı yoxdur ki, kimsə cəsarət eləməsin ona qarşı təxribat eləməyə. Yəni, hərəkat hələ o mərhələdədir ki, bu mərhələdə ona qarşı təxribat eləyib, onu böyüməmiş, ümummilli səviyyəyə çatmamış yerindəcə boğmaq cəhdləri ola bilər. Ona görə də biz ölçüb biçirik, biz məsuliyyət hiss edirik üzərimizdə. Xüsusilə çox maraqlıyıq ki, ölkədəki siyasi proseslər birinci müstəvidə geçsin. Birincisi, biz buna sədaqətimizi növbət dəfə sübut elədik. İki, bunu açıq ifadə eləməliyəm. Bu, vurğuladığım o müəmmalı, adı familiyası bilinməyən, dini qruplaşmalar söhbəti bizi təzədən beynəlxalq aləmin gözündə hansısa radikal deməli, dəstələrlə bağlamaq cəhdidir. Biz bunu da təşkil eləməliyik, elədik də bunu. Biz bu günləri bu qərarı verməklə, 2 noyabr mitingini təxirə salmaqla həm də onu göstəririk ki, biz hakimiyyəti dəyişmək, hakimiyyətə gəlmək naminə, hansısa mənşəyi bilinməyən, məqsədi bilinməyən, o cümlədən zorakılığı məqbul sayan, hansısa bir dini qruplaşma ilə əməkdaşlıq filan bizim gündəmimizdə yoxdur. Və bunu bütün dünya bilməlidir. Çünki bizim bunu qəbul eləmək lazımdır. Hökumət bilir və buna görə narahat xalqımız da bilməlidir. Bizim dünyada ciddi bir reputasiyamız var. Bizim attığımız addımlar bütün dünya tərəfindən qəbul olunur. Təkcə 19 oktyabr mitinginin yaratdığı reaksiyalar. Hörmətli Cəmil müəllim statusunda da qeyd edeyim. İndi bu gün hal-hazırda bəlkə də bir neçə dəqiqə artıq Vaşinqtonda mətbuat konfransı başlayır. Avropa Birliyinin bəyanatının xəbəriniz olduğu, Avropa Şurasının, Avropa İnsan Haqları Komissarının, Amerika Birləşmiş Ştatlarının, Bakıdakı səfirliyinin açıqlamalarının hamısında sərbəst toplaşma azadlığı tələb olunurdu, polis zorakılığı hissləndirdi. Yəni, Milli Şura Xalq Cəbhəsi bütün dünyada qəbul olunan legitim bir strukturdur. Kimliyi dəqiq bilinən, ideolojisi dəqiq bilinən, prioritetləri dəqiq bilinən və o cümlədən həm dünyəviliyi, həm də dinc mübarizəyə sədaqəti şübhə doğurmayan bir qurmuşdur. Amma görür, neçə dəfə bizi cəlb eləmək istəyirlər ən müxtəlif o dini qruplaşmalara. Milli Şuranın mitingində IŞİD bayrağı. Eləyiblər mi? Eləyiblər. Mənim evimin qabağında, deməli, gəlib aksiya keçirdiblər. Məni terrorist kimi, əlimdə Kalaşnikov avtomat və deməli, fundamentalist, terrorçu kimi təqdim edən şəkillərlə, plakatlarla. Məni elə dini qruplaşma qaldırmıyıq ki, onunla bağlamaq istəməsinlər. 2015-ci ildə Nardaran hadisələrinə bağlamaq istədilər. 2016-cı ildə Fətullah Gülən hadisələrinə bağlamaq istədilər. Yəni, hökumətin fikri, zikri bizi mütləq hansısa bir dini qruplaşmaya cəlb eləmək və sonra da lobbistləri vasitəsilə dünyada fikir yaratmaqdır ki, baxın, bax, burada Azərbaycandakı bu sizin demokratik saydığınız, dünyəvi saydığınız qüvvələr filan-filan qruplarla bir yerdədirlər. Yəni, dünyanın Azərbaycandakı demokratik prosesə marağını şübhə altına almaq. Bu, çox böyük bir oyundur. Bizim həmvətənlərimiz bu prosesdə şuurlu şəkildə iştirak edən dostlarımız bu prosesin pərdə arxasını görməlidirlər. Və biz bunu gördük. Bunların hamısını nəzərə aldıq. Biz polislə vətəndaşların demokratik hərəkatının arasına qan düşməsinə dözə bilmərik. Necə yəni? Bəli, ayrı-ayrı polislərin hərəkətlərindən narazıyırıq, qınıyırıq onların hərəkətlərini. Amma əvvəla biz hamımız bilirik ki, bu ayrı-ayrı fərdlərdir. Bir dövrüşdə 10 minlərlə polisə aid deyil bu. İkincisi də hətta onlar tərəfindən müəyyən bir zorakılıq, qəddarlıq varsa da, hər halda bu qan tökülmə həddinə gəlib çıxmalı deyil. Ən azı bizim tərəfimizdən biz buna imkan verməliyik. Bizdən asılı olduqca, bizim qərarlarımızdan asıllığı olduqca biz buna imkan vermərik. Və biz bu riskləri hesabladıq açığı və fikirləşdik ki, bəli, uzağa getmək üçün arada bir dayanmaq lazımdır. Müəyyən bu bir ümumi, bir böyük bir siyasi prosesdir və burada müəyyən taktiki manevrlər olmalıdır. Məqsədə çatmaqdan ötürü rəqibin zərbələrindən yayınmağı da bacarmaq lazımdır. Və biz ümid elədik ki, bizim həmvətənlərimiz bizə bu mübarizədə dəstək verən, bizi anlayan, bizə inanan insanlar bu həssasiyyətləri nəzərə alacaqlar. Biz açığı bundan əvvəl də belə situasiyalara düşmüşük. Siyasi proses belədir ki, əgər avtoritar rejimə, totalitar rejimə hansı mərhələdəsə
hələ xalqın gücü çatmırsa, o mərhələlərdə müəyyən taktiki manevrlər hər zaman məqbuldur. Zaman-zaman bu olur. Ona görə də biz bütün bunların hamısını hesabladıq, xalqımızın ümumi maraqlarını, dinc mübarizənin perspektivlərini, başlanmış bu xalq hərəkatının yeni bir təkanla daha da irəli gedə bilməsi perspektivini qoruyub saxlamaqdan ötürü biraz pauza verdik. Biz 2 noyabr mitingini təxirə salmışıq, amma mübarizəmiz davam eləyəcək, daha yaxşı təşkilatlanmaq, daha böyümək və daha böyük qüvvə ilə gələcəkdə meydanlara çıxmaq əsas hədəfimiz olacaq. Əlbəy, düzdür, mən də açığı ölkədən kənarda olsam da bir xeyli intensiv şəkildə ciddi məlumatlar ala bilirəm. Siz də deyirsiniz ki, Milli Şura rəhbərliyində ciddi təxribatlarla bağlı məlumatlar olub. Belə məlumatlar sizə necə gəlib çıxır və bu məlumatların dezinformasiya ola biləcəyi ehtimalını da nəzər alırsınızmı? Çox sağ olun, Qənimət bəy, bu sual üçün. Bəli, biz bilirik ki, hökumət müxtəlif vaxtlarda dezinformasiyalardan istifadə edir bizim qərarlarımıza təsir eləmək üçün. Ona görə də biz çox saylı mənbələrdən məlumatlar alıb dəqiqləşdirməyə çalışırıq. Bu məlumatların əlbəttə ki, biz indi adı ilə, familiyası ilə ünvanlarını deyəsi deyilik. Amma ümumi şəkildə mən ipucu verə bilərəm. Məsələn, bu mülki vətəndaşları hazırlamaq mitingçilərə qarşı, cəbhəçilərə qarşı, bununla əlaqədar olaraq. Bu, böyük bir şəbəkədir. Azərbaycan hökuməti bunu çox da gizli aparmış açıqdan. Xeyli adam cəlb olunur bu prosesi. Xeyli adam bu işdən maaş alır. Və o adamların arasında açılıb bizə rəğbətlə yanaşanlar da var. Hətta o qruplarda olduğunu bizdən gizlətməyənlər də var. Və indi yox, bu sadəcə bu mitinq ərəfəsi çıxmayıb ortalığa. Aylarla orada olub, hökumətdən bu işə görə maaş alan və təlimat gözləyən adamlar, qoy hökumət də bunu bilsin, onların xeyli hissəsi bizimlə müxtəlif formalarda əlaqələr saxlayırlar. Onlar belə deyək də, işsiz adamlardır, hal-hazırda fürsətdən istifadə edib maaşlarını alırlar, amma onların xalqa qarşı getmək fikirləri yoxdur. Belə adamlar var onların sıralarında, xeyli. Ümid edirəm ki, zaman keçdikcə elə hamısı bu fikirə gəlib çıxacaq ki, eybi yox, maaşlarını alsınlar, onsuz da haradansa oğurlanmış pullardır. Qoy bu adamlar o maaşları alsınlar, amma onların fikri yoxdur ki, gerçəkdən də xalqın üzərinə gəlsinlər, ən azı bir hissəsini, ən azı bir hissəsini bizimlə kontaktlı olanlara. Məsələn, onlar bu barədə məlumatları bizə çatdırırlar. Mən birini artıq birinci sualda qeyd elədim ki, məsələn, hansısa bir dini qruplaşmanın bizimlə birlikdə 2 noyabrda çıxacağını və Gəncə hadisələrinə bənzər bir hadisənin törədiləcəyi barədə məlumatlar hətta çox nüfuzlu bir beynəlxalq təşkilatdan gəlib çıxdı bizə. Təsəvvür edirsiniz, buradan biz məlumatlar alırdıq. Amma biz dediyim kimi, bir mənbədən alınan məlumatların əsasında qənaətə gəlmirik. Biz həmişə onu nəzərə alırıq ki, müəyyən məlumatlar məhz dezinformasiyalar ola bilər, bləf ola bilər, bizi bu qərardan daşındırmadan ötürü məqsədli örtülədilər. Amma artıq görəndə ki, bu məsələlər böyüyür, çox müxtəlif mənbələrdən gəlir, bu məlumatlar inandırıcılıq kəsb edir. O cümlədən polislə qarşıdurma yaratmaq, o cümlədən burada hətta çox ağır təxribatlar, polislərə hücumla, müəyyən silahlardan istifadə ilə bağlı məlumatlar da ən müxtəlif mənbələrdən gəlib çıxdı. Polisin özünün içərisindən, vətəndaşlardan və bir müddətdən sonra heç gizlətmədilər. Siz fikir vermişsiniz, deməli, bizim canlı yayımlarda o xüsusi saxta trollar, hökumətin himayəsində olan o trollar güya mitingçi adı altında saxta imzalarla açıq neçə gündür çağırışlar edirlər. Ora gələndə bıçaqla gəlin, ora gələndə odlu silahla gəlin, belə eləyək, elə eləyək. Bu təbii ki, bizə heç bir dəxli olmayan söhbətlərdir. Bizim bir mənalıdır mövqeyimiz, bir hər cür zorakı mübarizəni inkar edirik, onu rədd edirik. Amma buna çəkirlər, buna çəkirlər və bu bir mənbədən deyil. Ona görə də açığı çoxlu sayda mənbələrdən və çoxlu sayda provokasiyalardan söhbət getdiyinə görə, hələ mən ehtimal olunan provokasiyaların hamısını sadalamadım. Mən ən ciddi üçündən danışdım. Başqaları da var. Sosial şəbəkələrdə bu barədə danışılır. Bütün bunlar çoxsaylı mənbələrdən təsdiq olunduğuna görə biz fikirləşdik ki, açıq danışaqda bu mərhələdə indi bizim bu mitinqlərimizin məqsədi nədir? Biz sərbəst toplaşma azadlığı istəyirik, biz xalqın fikrini duyurmaq istəyirik, biz uşaq pulu istəyirik, tibbi sığorta istəyirik, biz Qarabağla bağlı narahatçılığımızı ifadə eləmək istəyirik, seçki islahatı istəyirik, biz müxalifətin daha güclənməsini istəyirik, biz gələn ilki seçkilərə daha yaxşı hazırlaşmaq imkanları əldə eləmək istəyirik. Amma biz daha istəmirik ki, bu məqamdan bir təxribat törədib bizi biraz da geriyə atsınlar.
Elədimi? Ona görə də biz indi 2% qədər yaxşı pozisiyadır. Açıq bunu deyim. 19 yanvar razılaşdırılmış mitingi və 19 oktyabr razılaşdırılmamış mitingi bütün son illərdəki müxalifətin fəaliyyətinin zirvəsidir. Həm bizim razılaşdırılmış mitinglərimiz hökuməti qorxutmaq səviyyəsindədir, həm razılaşdırılmamış mitinglərimiz hökuməti qorxutmaq səviyyəsindədir və bütün bunun şahidi küllü aləm bizim xalqımızdır. Bunu biz indi ümumi özümüz demirik ki, bu boğazdan yuxarı deyilən söhbət deyil ki, xalq özü görür ki, 19 yanvar mitingindən necə qorxdular və 19 oktyabr mitingindən necə qorxdular. Deməli, çox güclü bir proses gedir və xalq bu prosesə günü-gündən qoşulur. Hə, tam bizim istədiyimiz sürətlə qoşulmur, açıq. Amma hər halda kifayət qədər güclü bir, yeni bir situasiya yaranır. Ona görə də biz həmin bu təxribat ehtimallarını ciddi almaq zorundayıq. Açığı gəlib çıxdığımız yeri bu mövqeyi içirməyə heyfimiz gəlir. Bizim bu qədər xalqın mübarizəsini ilə, bu qədər əziyyətlərlə, bilirsiniz nə qədər əziyyətlər bahasına bu mövqeylər əldə olunub. Təkcə son hadisələrdə artıq Cəmil müəllim yazmışdı 30-a yaxın, indi elə təkcə bu gün 5 nəfər inzibati həbs alıb xalq cəbhəsindən və indi 40-a yaxın cəbhə funksioneri həbsxanadadır. Hal-hazırda 9 nəfər cinayət işi ilə siyasi məhbusdur. Bütün bu illər ərzində siyasi məhbuslar, döymələr, işgəncələr, işdən çıxarmalar, həbsxanalar bu şəraitlə, bu cür ağır mübarizə ilə və minlərlə sadə insanın fədakar dəstəyi ilə bu mövqe əldə olunub. Artıq o zaman qutarıb ki, İlham Əliyev rahatlıqla çıxıb deyirdi Azərbaycanda müxalifət yoxdur, zəifdir, müxalifət çox zəifdir, biz onlara meydan veririk, amma onlar 1000 nəfər toplaşırlar, yadınıza gəlir, belə söhbətlər olur. Artıq o söhbətlər bitib və biz bu situasiyanın əldən çıxmasına razılaşa bilməzdik. Ona görə də biz ölçdük, biçdik və hesab edirəm ki, situasiyaya adekvat bir qərar qəbul edik və orasında deyim ki, çox ciddi müzakirələr oldu, amma həm Milli Şurada, həm Xalq Cəbhəsi rəhbərliyində bütövlükdür, hər hansı bir çat yaranmayıb, biz sonunda ümumi bir qərara gəlmişik və ümid edirik ki, həmin bu bütövlük bizə dəstək verən, bizə inanan o sosial bazada da qorunub saxlanacaq. Təbii, Əli bəy, açıqı mən də etiraf edirəm ki, müşahidələrim də hər halda belə qənaətə gəlməyə əsas verir ki, istər Milli Şuranın və sizin, yəni Xalq Cəbhəsinin cəmiyyətdə çoxlu sayda tərəfdarlarınız var və onların bir hissəsi sizin bu qərarı zəruri addım kimi qiymətləndirib, təbii, ürəkdən də müdafiə edəcək. Başqa bir qismi qərarı bəyənməsə də Milli Şuraya, Xalq Cəbhəsinə və eləcə də şəxsən sizə olan etimadına görə könülsüz də olsa bu qərarınıza hörmətlə yanaşacaq. Ancaq o da faktdır ki, ən müxtəlif motivlərlə, o cümlədən siyasi qısqanclıq səbəbindən də sizi istəməyənlər var və həmin adamlar əllərinə fürsət düşmüşkən bu məqamda sizə çoxsaylı və təbii olası qərəzli zərbələr də vuracaqlar. Bunu da hesablaya bilmisinizmi? Əlbəttə, Qəmmət bəy. Əvvəla ona deyim ki, bizim bu qərarımızı anlayışla qarşılayan həm vətənlərimizə, tərəfdarlarımıza da minnətdaram. Mitinglərə çox könüldən bağlandığı üçün, hökumətin bu siyasətinin bir an öncə durdurulması üçün bu saat məyus olub, bizim bu qərardan pərişan olub, miting üçün israr eləyən həmvətənlərimizə də öz buradan sayğımı, sevgimi ifadə eləmək istəyirəm. Onların hisslərini çox yaxşı başa düşürəm. Onların narazılığı ilə bağlı mənim heç bir narahatçılığım yoxdur. Onlar zaman içində görəcəklər ki, biz düz elədik. Zaman içində onlar görəcəklər ki, biz düz elədik. Biz onlarla bir yoldayıq. Biz mübarizə yolundayıq və onlarla yenidən bir gün meydanlarda biz bərabər olacağıq. O adamlar ki, gerçəkdən mübarizə üçün istəyirlər, hər fürsətdə 2 noyabr olsun, mənə xahişlər yazırlar, mütləq Əli bəy miting olsun. Bu ki, səmimi şəkildə bunu deyən adamlar var. Onlar əlbəttə ki, bizi ilə əqidədaşdırlar. Onların müəyyən bir müddətdə bizdən narazı qalmasına görə mən onlardan qətiyyən narazı qalmıram. Əksinə hətta açıq etiraf edeyim ki, birazdan məmnunam ki, artıq xalqımızın içində bu qədər böyük bir mübarizəyə bir sevgi var, mübarizəyə bir bağlılıq var. Hətta bizim taktiki müəyyən addımlarımız müqavimətlə rastlaşır. Bu çox yaxşıdır. Hökumət bunu anlamalıdır ki, bugün artıq onun qarşısında yalnız müxalifət deyil, müxalifət liderləri deyil, böyük bir xalq var. Və o xalq özü bu mübarizədə israrlıdır. Ona görə də mübarizədə israr göstərmək motivi ilə bizi qınayan dostlarımız olacaqsa, eybi yox.
biz o qınaqları qəbul etməyə hazırıq. Zaman içində əminəm ki, onlar bizi başa düşəcəklər. Necə ki 19 yanvarda bizi qınayan əqidədaşlarımız vardı. Yadınıza gəlir Qənimət bəy, 19 yanvarda meydanda çox səmimi şəkildə hardasa bir 10 min adam, o 25 min adamın aşağısı 10 mini çox səmimi şəkildə israr eləyirdi ki, biz buradan mərkəzə yürüş eləyək. Əziz həmvətənlər, yadınızdadırmı? Biz o zaman izah elədik o meydanda olan adamlara ki, həmin o 10 min adamın o cür coşku ilə, emosiya ilə şəhərin mərkəzində yürüş eləməsi ölkədə böyük bir dəyişikliyə səbəb ola bilməz. Amma hökumətin əlində əsaslar verə bilər ki, o ağır fəsadlara gətirib çıxarsın. Sağ olsunlar o qardaş bacılarımız, övladlarımız bizi o gün orada eşitdilər və biz hər hansı bir fəsadsız o gün oradan dağılışa bildik. Və mən əminəm ki, aradan bir neçə həftə keçəndən sonra həmin adamlar içlərində şəxsən mənə minnətdar oldular ki, o vaxtı, o emosional vəziyyətdə ki, o adamlar tələb eləyirdilər ki, biz buradan dərhal yürüş eləməliyik və qarşıda da hökumətin ciddi hazırlıqları vardı. O qüvvələr nisbət eləyib ki, həmin oradan çıxacaq adamlar ağır zərbə ala bilərdilər, hərəkət tövüşdə ağır zərbə ala bilərdilər. Onlar sonradan, yəqin ki, içlərində başa düşdülər ki, elə biz də öz eləməli olduğumuzu eləmişik. Əli Kərimli də eləməli olduğunu eləyib. Yəni, onlar haradasa daha böyük bir mübarizə coşkusu nümayiş etdirirlər meydanda, mübarizə əzmi qoyurdular ortalığa, amma siyasətçinin xüsusi məsuliyyəti var axı. Bu prosesdə öncüllük eləyən adamların xüsusi məsuliyyəti var axı. Onu prosesin sıravi iştirakçısını görə bilmədiklərini görmək öhdəliyi var axı. Ona görə də məsələn biz 19 yanvarı hadisəsiz başa vurduq və gördünüz ki, o qorxu uzun müddət hökumətin canından çıxmadı və biz o hərəkatı dağılmamış, əzilməmiş, diri saxladıq və həmin hərəkat 19 oktyabrdan yeni bir tarix yazdı. İndi 19 oktyabrda tarix yazmış hərəkatı da diri saxlamaq lazımdır. Bir halda ki, 19 oktyabr, 19 yanvar hələ də o qədər, o həddə gəlib çatmayıb ki, Azərbaycan hakimiyyətini xalqla barışmağa sövq eləyə bilsin, amma kifayət qədər də güclü bir mövqeydədir. Onu diri saxlamaq lazımdır və ona görə də bizi o baxımdan tənqid eləyən həmvətənlərimizə heç bir iradım yoxdur. Onlar bir müddətdən sonra emosiyalarını sakitləşəcəklər və görəcəklər ki, biz eyni yoldayıq, biz təzədən eyni yolda yürüyəcəyik və onların incikliyi keçəcək. Hə, qaldı ki, sizin dediyiniz, vurguladığınız fürsətçilər məqamına. Əlbəttə, çox təəssüf var. Bütün cəmiyyətlərdə var bunu, yer gəlmişəm bunu. Buna görə Azərbaycan xalqı çox da özünü qınamasın. Niyə görə bizdə belə bir qruplar, adamlar var ki, özü bir iş görməyib, ancaq kənardan durub təftişçiliklə, kənardan qulp qoymaqla və öndə, mübarizənin önündə olan adamlara hər fürsətdə badalaq vurmaq, arxadan itələmək, maniyə yaratmaq bununla məşğuldur. Özü bir iş görmür. Fakt ki, özünü elan edib müxalifətçi, demokratiya uğrunda mübariz. Amma 100 adamı topladığını görən olmayıb. Amma deməli, işi peşəsi 10 minlərlə adamları səfərbər eləyən siyasi qüvvələri hədəf seçməkdir. Hə, bu adamlar danışacaqlar, deyəcəklər, onlar nə vaxt danışıb demirlər ki? Biz məhsul stadionunda miting keçirdirik, onlar deyirlər ki, məhsulda miting olar. Olmaz məhsulda miting olmaq. İcazəsiz eləmək lazımdır, razılıqsız eləmək lazımdır. Biz razılaşdırılmamış miting eləyirik, onlar başlayırlar təzədən bizə ağıl verməyə. Xalq təşkilatlanmamış, hara aparırsınız bunu razılaşdırılmamış mitingə? Deməli, biz mitingə gedəndə deyirlər ki, yox, xalq hələ hazırlaşdırılmayıb, bunu yaxşı hazırlamaq lazımdır. Siz səhv eləyib mitingə gedirsiniz. Dayananda deyirlər ki, yox, xalq hazırdır, siz nahaq dayandınız. Deməli, bu adamlar qərəzlidirlər. Azərbaycan xalqının ədalətinə mən inanıram və ona görə də ondan narahat deyiləm. Azərbaycan xalqı görəcək ki, bu gün meydanda razılıqla ya razılıqsız ən böyük aksiyaları keçirən siyasi qüvvəyə qarşı özünü peşəkar, tənqidçi statusunda görən və həmin o öndə olan qüvvənin elədiyinin onda, bəzən yüzdə birini etməyən qərəzli adamların sözü ilə bu qədər qurbanlar verən, fədakarlıq göstərən, dedim axı, bu saat 40-a qədər adam inzibati həbsdədir, neçəsi onun işgəncə görüb, 9 nəfər siyasi məhbus həyatı sürür və bizim demək olar ki, bütün həyatımız belə keçir. Amma o adamların bir çoxsu, bəziləri heç profilinə öz şəkilini yazmır, qoymur və adını yazmır. Amma həmin o, deməli, işgəncələr görən, ildə 4-5 dəfə həbs olunan, illərlə həbsxanalarda keçən günü bir siyasi qüvvəyə qarşı
durub kənardan cəsarətdən danışır, ona ağıl öyrədir. Ondan narahat olmaq lazım deyil, Qərimət bəy. Biz hesab edirik ki, Azərbaycan xalqı çox ədalətlidir. Azərbaycan xalqı o adamların bizə qarşı olan tənqidlərini ciddi alacaq ki, onu biz də qəbul edəcəyik, açığı. Bizdən artıq demirəm, amma bizə yaxın bir mübarizə ortaya qoysun. Bizə yaxın, heç olmasa. Müəyyən itkilər versin, fədakarlıqlar eləsin. Ancaq uzaqdan uzağa lobalanmasın, uzaqdan uzağa radikal çıxışları ilə gündəmə gəlməsin. Bir çıxsın meydana, çıxsın meydana. Yaxşı, minləri səfərbər eləyə bilmir, 100 nəfərlə çıxsın meydana. Bir dəfə o da bir polislə üz-üzə gəlsin, açıq real həyatda. Görsün ki, necə olur həmin bu razılaşdırılmamış aksiya. Bir dəfə onu görsün, hiss eləsin. Ona görə də ondan narahat deyilik və onların hamısını hesablamışıq, Qənimət bəy. Və dəyərli izləyicilər, lütfən bir qədər daha fəal olun və bu proqramı bəyənin və paylaşın. Deməli, açığı yəqin təbii siz özünüz də itiraf eləyərsiniz ki, indi qəbul etdiyiniz, bu gün qəbul etdiyiniz bu qərar xeyli dərəcədə qeyri-populyar qərardır. İstər Milli Şura, istərsə də Xalq Cəbhəsi yüksəlməkdə olan bir prosesin xalq hərəkatının təmsilçiləridir, öndə gedən təmsilçiləridir və siz necə hesab edirsiniz? Bu qərar Milli Şuranın elə şəxsən sizin özünüzün və Milli Şura sədri Cəmil Həsənlinin reytinginə ciddi zərbə vurmayacaq ki, adətən populyar qərar, qeyri-populyar qərarlar belə çatlar yaradır. Sağ olun, Qərimət bəy. Əvvəla, mümkündür ki, qərar qeyri-populyardır, adamlarımızın çoxsu böyük ümidlə, özdə biz onu hazırlamışıq. 2 noyabr mitinginə böyük ümidlə baxdılar, 10 minlərlə insan özündə daxili qərar verib, bu mitingdə iştirak eləməklə bağlı, onlardan müəyyən bir müddətə məyusluğun yaranması, bizim argumentlərimizin bəziləri üçün inandırıcı olmaması mümkündür və müəyyən adamlar bizdən məyus ola bilərlər. Bununla əlaqədar mən nə deyə bilərəm? Əziz həmvətənlər, birincisi, əlbəttə siyasətçilər üçün, siyasi qurumlar üçün reyting çox önəmlidir, amma hər şey demək deyil. Bütün qərarlar reytingə görə verilməli deyil. Siyasətçilərin, öz xüsusən də cəmiyyətdə mövqeyi güclü olan, yəni siyasi prosesə yön verən siyasətçilər üçün birinci dərəcəli mənim aləmimdə xüsusiyyət olmalıdır məsuliyyət. Məsuliyyət populyarlıqdan da, reytingdən də daha önəmlidir. Və bu uzun müddətli uğurun əsas şərti odur. Reyting xatirinə, populizmlə müəyyən bir uğur əldə eləmək olar, amma məsuliyyət hissi yetərincə deyilsə, o ölkə üçün də həmin siyasi qurum və şəxs üçün də çox ağır fəsadla nəticələnə bilər. Çünki əgər o real bir işə söykənmirsə, onun rasional əsasları yoxdursa, o həqiqətən də hədəfə aparmırsa, sadəcə alqış qazanmaqdan ötürü, sadəcə müvəqqəti populyarlıq qazanmaqdan ötürü atılan addımlar müvəqqəti populyarlıq gətirir, amma strateji uğura aparıb çıxarda bilməz. Bizim hörmətli xalqımız bu şeyləri yaxşı bilir. Ona görə də bəli, biz bu qərarı verəndə açığı reytingimizi yox, hərəkatın taleyini düşünmüşük. Biz qəbul eləmişik ki, Milli Şurada şəxsən Cəmil Həsənli və Əli Kərimli də müəyyən reyting itkisində bu qərara görə gedə bilərik. Mümkündür bu. İndi bu bir müddətdən sonra daha aydın görünəcək. Ola bilsin ki, doğrudan da dünənə qədər bizi dəstəkləyən müəyyən sayda adamlar məyus olacaqlar səmimi şəkildə, yaxud da bizə qarşı yöniləcək məqsədli və qərəzli əks təbliğatın təsirinə düşəcəklər və biz populyarlığımızı, reytingimizi sizin ifadə elədiyiniz kimi müəyyən qədər itirəcəyik. Əziz həmvətənlər, mən dönə-dönə demişəm, biz bu işləri, bu mübarizələri ona görə aparmırıq ki, reytingimiz yüksək olsun, harasa seçilək. Eybi yox, Azərbaycan xilası olsun, məni heç yerə seçmərsiniz. Azərbaycan xilası olsun, biz prosesi xilas eləmək istəyirik. Biz Azərbaycan üçün doğru olanı eləmək istəyirik. Bax, bu proses bizim içimizdən gəlib keçir. Bundan ötürü biz çox böyük qurbanlar vermişik. Bax, sizin həm, biz bu saat mənim həm söhbətim Qənimət bəy, neçə il həbsxanalarda yatıb, ondan sonra dişi ilə, dırnağı ilə bu televiziyanı qurub, əvvəl Azərbaycan saatı, Türk saatdan yayınlanırdı, indi Turan TV, Azərbaycan saatı. Mənim
mənlə bir sırada olan, Milli Şurada və Xalq Cəbhəsində olan bütün deməli adamları bir-bir gözünüzün qabağına gətirir. Mən onları bir-bir sadalamıram. Görün, hansı keçmişdən gəlirlər. Əzab, əziyyət. Tofiq Yaqublu bu gün də hələ həbsxanadadır, ona olmazın işkəncələrini veriblər. Bu gün təzədən Fuad Qəhrəmanlığını da həbs elədilər, o gün də həbs eləyib, deməli, saxlayanda ona da işkəncə vermişdilər. Nizat Abdullahzadə baxdım ki, bu günlərdə, bu gün status yazmışdı. Deyir, mən bu barədə danışmağa utanıram, hələ də aldığım zərbələrdən, işkəncələrdən düz əməlli nəfəs ala bilmirəm. Amma öz adı ilə Facebookda yaza bilməyən adam mənə irad tutur. Ədalətsiz zaxı. Baxın, bu cür əzab, əziyyətlə biz bu prosesi gətirib bura çıxarmışıq. Bura gətirib çıxarmışıq və buna heyfimiz gəlir. Bu bizim üçün çox doğmadır, bu bizim həyatımızdır. Biz həyatımızı qoymuşuq bu iş üçün. Biz bunun əzilməsinə, yıpranmasına, gedib təzədən sıfırlanmasına dözə bilmərik. Eybi yox. Bu Əli Kərimlinin, Cəmil Həsənlinin, Milli Şuranın müvəqqəti olaraq reytingi düşsün. Kimin reytingi qalxırsa qalxsın, o deyil önəmli. Ən önəmli məsələ heç də o deyil. Önəmli məsələ bu prosesin davamlı olmalı. Biz 19 oktyabrda əldə elədiyimiz o yüksəkliyi itirməməliyik. O yüksəkliyi bizim əlimizdən almaq istəyirdilər. Bizi təzədən Sizif əməyinə, yenidən sıfırdan prosesi başlatmağa yönətmək istəyirdilər. Ona görə də biz tərəziyə qoyanda, bəli, bunu açıq etiraf edirəm. Reyting itkisi yoxsa hərəkatın taleyi. Biz hərəkatın taleyini düşündük. Bizim ixtiyarımız yoxdur. Biz özümüzə o haqqı vermirik ki, biz bu prosesin taleyini ciddi şəkildə riskə ataq. Biz onu qaldığımız yerdən Allahın köməkli ilə, millətimizin köməkli ilə yenə də addım-addım irəliyə aparacaq, daha böyük zəfərlərə doğru aparacaq. Amma hər şey eləyəcəyik ki, onu yıpratmasınlar, bizi təzədən dərənin dibinə atmasınlar. Ondan ötürü bu işlər görülür. Eybi yox, canınız sağ olsun, əgər doğrudan da bu prosesdə bizim nüfuzumuza, etibarımıza, reytingimizə xələl gələrsə, bu da bizim belə deyək də, İçkimiz olsun, qurbanımız olsun bu prosesin içində. O bizim üçün çətin deyil. Deməli, Əli bəy, Cəmil müəllimin yazısında bir məqam da mənim diqqətimi çəkdi ki, 19 oktyabr mitingindən sonra indi Azərbaycanda sərbəst toplaşma azadlığı yenidən diqqət mərkəzinə gəlib bütün dünyanın. Həqiqətən də Avropa Birliyi, ABŞ, Avropa Şurası Azərbaycandan mitinglərə şərait yaratmağı polis zorakılığını durdurmağı tələb eləyir. Amma bu beynəlxalq təzyiqlər sizcə bir işə yarayacaq mı? Çox sağ olun, Qənimət bəy. Buna aktual bir sualdır. Birinci, onu qeyd eləyək ki, gerçəkdir ki, bu uzun fasilədən sonra Azərbaycanda sərbəst toplaşma azadlığının olmaması dünyanın ən nüfuzlu qurumlarının gündəminə gəlib oturdu. Uzun fasilədən sonra. Neçə müddət əslində bizim bu azadlığımız yoxdur. Amma neçə müddətdir ki, bütün dünya ərzində bu qədər böyük təşkilatlar hamısı eyni vaxtda Azərbaycan hökumətinə tələb irəli sürməmişdi ki, bu sərbəst toplaşma azadlığı həm sənin konstitusiyanın tələbidir, həm də beynəlxalq öhdəliyindir. Bax, bu şəkildə bu indi aydın, çılpaq formada Azərbaycan hökumətinin qarşısına qoyuldu. Və yenə də bütün nüfuzlu beynəlxalq təşkilatlar tərəfindən Azərbaycandakı polis zorakılığı gündəmə gətirildi. Dünyanın ən nüfuzlu kütləvi informasiya vasitələri və ən nüfuzlu beynəlxalq qurumları tərəfindən dünyanın gündəminə gəlib çıxdı. Bu nə deməkdir? Bilirsiniz, dünyanın gündəmində olmanı nə kiçiltmək, nə də həddindən artıq böyütmək lazım deyil. Bunu olduğu kimi də qəbulləmək lazımdır. Biraz da aydın ifadə edeyim. Əlbəttə ki, bizim Azərbaycandakı rejimi zorən islah eləyə bilmədən ötürü. Yəni, bunların indi yalancı bir dalğa başlayırlar, güya islahatçılıq edirlər. O islahat deyil, biz görürük hal-hazırda xalqla necə davranırlar. O islahatdan getmir söhbət. Amma xalqın gücü ilə və o cümlədən beynəlxalq təzyiqlərlə Azərbaycandakı hakimiyyətin xalqın fundamental hüquqları ilə barışmasından ötürü həm daxildən xalqın təzyiq olmalıdır, həm də beynəlxalq birlik tərəfindən həmrəy birlikdə Azərbaycana təzyiq olmalıdır, hökumətə. Bax, indi bu mənada 19 oktyabr mitingi gerçəkdən də son illərin ən güclü təzyiqini yaradıb Azərbaycan hökumətinə qarşı. Və biz prosesi sabadla, bacarıqla idarə eləsək, inşallah ki, eləyərik,
bu Azərbaycan rəhbərliyinə qarşı, xüsusilə də polis zorakılığı eləyən şəxslərə qarşı Maqnitski aktının tətbiqinə qədər gedib çıxa bilər. Ünvanlı sanksiyalara qədər gedib çıxa bilər. Azərbaycanla məsələn Avropa Birliyi arasında sazişin şərti ola bilər sərbəst toplaşma azadlığı. Siz fikir verdiniz yəqin. Bizim hörmətli tamaşaçılarımız da bunu bilsin. Avropa parlamentindəki ikinci ən böyük fraksiya çox açıq mövqe qoydu ortalığa ki, Azərbaycanda sərbəst toplaşma azadlığı təmin olunmayacaqsa, polis zorakılığı araşdırılmayacaqsa, durdurulmayacaqsa, Avropa Birliyi Azərbaycanla o strateji tərəfdaşlıq sazişini durdursun, imtina eləsin ondan. Görürsünüz mü? Bunu bir adam demir. Bunu Avropa parlamentinin ikinci ən böyük fraksiyası deyir və ondan sonra üçüncü fraksiyada ona bənzər. Liberallar fraksiyası da ona bənzər bir qətnamə qəbullədi. Mən əminəm ki, biz çalışsaq başqa bir fraksiyadan, Yaşıllar fraksiyasından da oxşar mövqe əldə eləmək olar və beləliklə elə bir vəziyyət yarana bilər ki, bir müddətdən sonra Avropa parlamenti bu şərti qəbul eləyər ki, bütövlükdə Azərbaycanla hər hansı strateji tərəfdaşlıq üçün təkcə siyasi məhbusların azad olunmasını yox, həm də sərbəst toplaşma azadlığının təmin olunmasını şərt kimi qoya bilər. Eləcə də Vaşinqton-Bakı münasibətləri üçün. Məsələn, indi biz daha çox məlumat alacağıq hörmətli Cəmil müəllimin iştirakı ilə bugün Vaşinqtonda keçiriləcək mətbuat konfransından sonra. Artıq başlayıb, eləmi? Bəli. Deməli, bizim proqramdan sonra biz də hamılıqla o mətbuat konfransını izləyərik və oradakı bu mübarizə də, bu mətbuat konfransı, oradakı bu sivil toplum təşkilatları, vətəndaş cəmiyyəti institutları, bütövlükdə dövlət orqanları, kongres bu prosesə cəlb olunacağı təqdirdə eləcə də ABŞ tərəfindən də sərbəst toplaşma azadlığı ilə bağlı təkliflər artacaq. Avropa Şurası artıq əvvəlki Avropa Şurası deyil. Siz fikir verdinizsə, əziz həmvətənlər, ən prinsipial mövqeylərdən birini 19 oktyabrla bağlı Avropa Şurası qoydu ortalığa. Həm Avropa Şurasının insan haqları üzrə komissarı, həm də Azərbaycan üzrə məruzəçiləri çox detallı və prinsipial mövqe qoydular ortalığa. Onların yanvar ayında Azərbaycanla bağlı çox prinsipial hesabatları olacaq. Yəni, hər tərəfdən beynəlxalq birlik sərbəst toplaşma azadlığının təmini üçün çalışacaq. Amma tək buna ümid olmaq olmaz. Yalnız beynəlxalq tələblərlə bu hüquq təmin olunacağını düşünmək də başqa bir səhv olar. Yəni, bu dünyanın mövqeyini kiçiltmək necə bir səhv olarsa, o da çox önəmlidir. Amma tək ona ümid olmaq da başqa bir səhv olar. Ona görə də biz həmin bu fədakar mübarizəmiz sayəsində nail olmuşuq ki, dünya birliyi bizim sərbəst toplaşma azadlığı məsələsində bizimlə eyni mövqeydədir. Polis zorakılığına qarşı bizimlə eyni mövqeydədir. Sivil münasibət tələb edirlər. Azərbaycan müxalifətinin sivil dinc mübarizəyə sədaqətli olduğunu qəbul edirlər. Bu, böyük bir uğurdur, amma tək bu həll eləməyəcək demokratik mübarizənin tarihini. Əsas ağırlıq yenə də xalqımızın üzərində olacaq. Əli bəy, bu Milli Şuranın 2 oktyabr mitingini təxirə salmaq qərarının bir mühüm zəif cəhətdə olacaq. Məncə, belə bir zəif cəhət ki, istər-istəməz sual da yaranacaq ki, bəs nə vaxt təxribat olmayacaq? Bizdəki bu hökumət var, onlar hər zaman hakimiyyəti qorumaq üçün istənilən təxribata gedə bilərlər. Yəni, təxribat ehtimalı və ya niyyəti varsa ki, hər zaman var, mitingin tarixini dəyişsəz də, dəyişməsəz də olacaq. Deyək ki, mitingi ikisində yox, 12-sində keçirməklə bu təxribatları önlənmiş saya bilərsinizmi? Çox sağ olun, Qənimət bəy. Bu da çox aktual sualdır. Əminəm ki, çox adamın ürəyindən keçirdi. Həqiqətən də səsləndirilməli və cavabı verilməli olan sualdır. Əvvəlcə, qısa variantın cavabını verim. Təxribat senariləri o zaman yığışdırılacaq ki, biz o qədər çox olacaq ki, hökumət anlayacaq ki, hər hansı təxribatla bu sel gücünü, el gücünü durdurmaq mümkün olmayacaq. Yəni, məsələn, 19 oktyabrda biz 10 min yox, 50 min olsaydıq, indi bu günlər biz hansısa bir təxribat senarisini və onun əsasında növbəti mitingin təxirə salınmasını müzakirə etmirdik. Hökumət böyük məmuniyyətlə sevinə-sevinə razılaşardı ki, gəlin elə siz məhsulda o növbəti mitinginizi keçirdin. Biz yəqin indi ona müzakirə edərdi ki, məhsul daha uyğun yerdir, yoxsa başqa bir yer daha uyğundur. Bunu çox açıq ifadə edirəm. Deməli, bugün bizi ona görə təxribatlarla durdura bilirlər ki, biz hələ də o böyük ümumxalq hərəkatına nail ola bilməmişik.
Və bunun məsuliyyəti o önə düşüb, qəhrəmanlıq eləyib, fədakarlıq eləyib. 19 oktyabr mitinginə gələnlərdə deyil, 2 noyabr mitinginə gəlməyə hazırlaşanlarda deyil. Biz böyük bir suskun çoxluq var. Hansı ki, haqqı pozulur. Hansı ki, bu internetin qabağında bir mənalı şəkildə mübarizəyə dəstək verirlər. Bu günlərdə biz harada sorğu keçirdiksə, əhalinin 80-90% mitinglərə hə dedi, mitinglərə dəstək ifadə elədi. 80-90% ən azı sosial şəbəkə istifadəçilərinin 80-90% əgər mitinglərə hə deyirsə, niyə meydanlarda 50 min, 100 min insan olmasın? Bunu düşünməliyik biz, əziz həmvətənlər. Bəzən bizim tərəfimizdən də bu söhbətləri siz eşitməlisiniz. Bəli, həqiqəti tam görmək lazımdır. Yalnız müxalifət yönəldənləri, liderlərini, hər şey onlardan tələb eləməklə məsələ bitmir. Bütün məsuliyyəti o adamların üzərinə atmaqla məsələ bitmir. Hər kəs özünə bu sualı versin. Oktyabr ayının 19-unda bizim meydanlarda 50 min, 60 min olmamıza nə mani oldu? Nəyi etmədik biz? Daha hansı işlər görmək lazım idi? Biz onu eləmədik. Biz az olduqca hökumətin, rejimin həvəsi olacaq ki, aha, az qüvvəni təxribatla durdurmaq olar. Çox qüvvəni artıq onunla dialoq axtarmaq lazımdır. Artıq onunla hansısa bir konsensus tapmaq lazımdır. Artıq onunla hesablaşmaq lazımdır. Yəni biz çox olduqca, kütləvi olduqca bizimlə hesablaşacaqlar. Biz az və kiçik olduqca təxribatla bizi əzməyə çalışacaqlar. Bax, bu birinci tərəf məsələnin. İki, əlbəttə ki, situasiya müxtəlif faktorlara görə dəyişir. Müxtəlif faktorlara görə dəyişir. Bilirsiniz, məsələn, mən sizə dedim, bizim uzun müddətdir ki, hansısa özümüzün də tanımadığımız ən müxtəlif dini qruplaşmalara bağlamaq istəyirlər. Nə var, nə var? Biz Azərbaycanda haqqı, hüququ, konstitusion hüququ pozulan bir sıra inanclı insanlarımızı, siyasi məhbus olan inanclı insanlarımızı müdafiə edirik. Bunu, əslində bunu bəhanə edib, amma bizi ilə heç bir əlaqəsi olmayan müxtəlif dini qruplaşmalara bizi bağlamaq istəyirlər. Ən parlaq fakt Milli Şuranın mitingində IŞİD bayrağını qaldırmaq oldu. IŞİD hara, Milli Şura hara. Gətirdilər onun bayrağını Milli Şuranın mitingində qaldırdılar. Sonra da mən təkrarlamaq eləmək istəmirəm. Başqa qruplaşmalarla bağlamaq istədilər Milli Şuranı. Məsələn, indi biz əgər bugün bütün dünyaya bu xəbər yayılıbsa, nüfuzlu beynəlxalq təşkilatlara da artıq bu xəbər çatıbsa ki, Milli Şuranın mitingində hansısa belə bir dini qruplaşma olacaq, dini şuarlar səsləndirəcək, sonra da müəyyən zorakılıq olacaq. Məsələn, biz növbəti dəfə bundan məsafə saxlayırıqsa, sübut edirsə ki, bizim ilə aid deyil, biraz da bu versiyanın inandırıcılığını vurduq artıq. Yəni, eyni şeyi axar çaya iki dəfə girmək olmaz söhbət kimi də, eyni bəhanə ilə dəfələrlə eləməyə alınmayacaq və növbəti dəfə o ciddiyyətini itirəcək artıq. Yaxud, məsələn, biz indi hal-hazırda istəyirik ki, ölkənin daxilində və dünya miqyasında bu polis zorakılığı və işgəncə ilə bağlı böyük bir ictimai qınaq kampaniyası olsun. Sanksiyalar gündəmə gəlsin. Əgər buna beynəlxalq aləm tərəfindən ciddi reaksiyalar olacaqsa, ölkə ictimaiyyəti bu məsələdə birləşəcəksə, işgəncədən azad bir Azərbaycan, bir ümummilli ideyaya çevriləcəksə, burada bizə şəxsən münasibətindən asılı olmayaraq, bütün özünü ziyalı hesab eləyən adamlar, demokratiya tərəfdarı hesab eləyən adamlar bu konsensusa gələcəklərsə ki, yox, mənim ölkəmdə artıq bu feodal qaydalarına son verilməlidir. Mən dözə bilmərəm ki, mənim ölkəmdə, özü də ölkəmin sayılıb seçilən insanlarına, mübariz insanlarına qarşı belə açıq işgəncələr tətbiq olunsun. Mən buna dözə bilmərəm fikri, ümummilli fikrə çevrilsə, əlbəttə ki, hökumət bundan hesablaşmalı olacaq, ondan çəkinəcək. Yaxud biz mülki adamları nümayişçilərlə qarşı-qarşıya qoymağın nə qədər pis olduğunu və bunun əslində Suriya, Liviya senarisindən yol açdığını bir ümummilli səviyyədə izahatlarını aparsa, hökumət buna görə qınansa, həmin o muzlu topladığı dəstələrin içərisində demoralizasiya artsa, növbəti dəfə bunu eləmək çətin ola bilər. Yəni, bu o demək deyil ki, bütün imkanlar hamısı var. Məsələn, müqayisə var. 19 yanvardan sonra bizə dəfələrlə, ümumiyyətlə yox deyildi mitinglərə, yadınızda var. Amma sonra məcbur oldular həmin o beynəlxalq təzyiqlərə görə, indi biz özümüz bilirik də bunu ki, bu Lökbatanda mitingə yer vermək əslində verməmək deməkdir. Amma məcbur oldular, artıq yox yazmadılar.
Dedilər ki, Lökbazarı da gedib eləyə bilərsiniz. Arada hələ bir 8 oktyabrda Bakı şəhər icra hakimiyyətinin qarşısında piketə də razılıq verdilər. Niyə görə razılaşdılar onu? Dəyişmişdi onların təfəkkürü? Xeyr. Həmin o bütün o hər tərəfli təzyiqlər öz işini görmüşdü. Yenə də həmin o hər tərəfli təzyiqlər və xalqın artan narazılığı öz işini görəcək və Azərbaycan hakimiyyəti hər dəfə eyni cür davrana bilməyəcək. Ən əsası, əziz həmvətənlər, iki qarşısı alınmaz proses gedir paralel olaraq. Bir ondan ibarətdir ki, Azərbaycan iqtidarı günü-gündən daha da gözdən düşür. Bu son günlərdə apardıqları islahat şousu xalq tərəfindən qətiyyən ciddiyə alınmadı. Onun heç bir əsası yoxdur. Azərbaycan xalqı artıq bu hakimiyyətdən əlini üzüb. Ölkənin nə sosial-iqtisadi, nə siyasi problemlərini bu hakimiyyət həll etmək iqtidarında deyil. Azərbaycan xalqı artıq buna əmindir. Və hakimiyyətin ömrü uzandıqca ölkədə narazılıq artacaq. İkinci paralel proses ondan ibarətdir ki, internetin imkanları sayəsində, sosial şəbəkələrin imkanları sahəsində, xüsusilə də bax bu internet televiziyalarının imkanları sayəsində cəmiyyətdə məlumatlı insanların, mübarizəyə qoşulan insanların sayı günü-gündən artır və daha azalmayacaq. Bax bu trend, bu tendensiya Azərbaycanda demokratiya qalib gələnə qədər yüksələn xəttlə gedəcək. Bu canlı yayımlara baxanlar da artacaq, ümumiyyətlə internet televiziyalarına baxanlar da artacaq. Bu internet televiziyaları və sosial şəbəkələr vasitəsilə ümumi demokratiya uğrunda hərəkətə qoşulanların da sayı artacaq. Eybi yox, onun hamısı, tutaq ki, Milli Şuranın, Cəmil Həsənlinin, Əli Kərimin ardınca getməsin. Amma mübarizəyə daha çox adam qoşulacaq və Azərbaycanda bu dəyişikliklər labüdləşəcək. Biz indi bu qədərinə gəlib çıxa bilmişik. Bax, bu son 19 oktyabr və ilin əvvəlində 19 yanvar Azərbaycan müxalifətinin yəni bu günə gəlib çıxdığı səviyyənin göstəricisidir. Və mən hesab edirəm ki, bu kifayət qədər yaxşı səviyyədir. Kaş ki, bizim arxamızca danışanlar, bizim gördüyümüz işlərə qulp qoyanlar hamısı yığışıb bir yerdə bu boyda da onlar bir iş görəydilər. Təsəvvür edin, 19 yanvardakı mitingi ikiyə vurmuş olardıq. 19 oktyabrdakı mitingi ikiyə vurmuş olardıq. Təsəvvürünüzə gətirəndə belə qeyri-adi görünür və Azərbaycanda böyük dəyişiklərin yolunu açılmış olur. Ona görə də bizim təftişçilərimizin də hamısını ona çağırıram ki, eybi yox, hesab edin ki, biz az bacarırıq, bizim eləyə bildiklərimiz azdır. Hamınız bir yerdə yığışıb bu boyda da bir iş qoyun ortalığa. Biz yerək əl-ələ, heç kimlə bizim problemimiz yoxdur. Azərbaycan hakimiyyətindən başqa, müxalifətdə olan, vətəndaş cəmiyyətində demokratiya quruculuğunu özünə məqsəd elan eləmiş ayrı-ayrı fərdlərə qədər heç kimlə problemimiz yoxdur. O cümlədən hətta ayrı-ayrı zamanlarda bizə münasibətdə qərəzli olan insanların da dünən elədiklərini bugün unutmağa hazırıq. Azərbaycan naminə, Azərbaycanın demokratikləşməsi naminə, hamı ilə əl-ələ çiyin-çiyinə meydanlarda mübarizəyə hazırıq. Kaş ki, bütün hamı daha çox insanı səfərbər eləsin, daha çox insanların mariflənməsinə, təşkilatlanmasına kömək eləsin. Bunu çox açıq ifadə eləmək lazım, Qənimət bəy. Daha yaxşı təşkilatlanıb, daha yaxşı kəbəkələşib, daha çox olmalıyıq. Daha çox kim, yəni? Biz deyilənə görə artıq 10 milyona çatmışıq ölkə vətəndaşı olaraq. Yox. Biz mübariz demokratiyanı özünə həyat tərzi qəbul edən Azərbaycanda dəyişikliklər üçün məqsəd yönlü şəkildə çalışmağı özü üçün qət edən insanların sayını əl-ələ verib artırmalıyıq. O insanların sayı 100 minlər olanda onunla hər kəs hesablaşacaq. Dünənə qədər minlər idi, hesablaşmırdılar. Bugün 10 minlərdir, artıq çox ciddiyə alırlar, qorxurlar. Amma sabah 100 minlər olanda bu dəyişim istəyən, daha yaxşı Azərbaycan üçün fədakarlıq etməyə hazır olan insanların sayı 100 minlər olanda sizi əmin edirəm ki, hökumət də başlayacaq gözünüzün qabağında dəyişməyə, xalqla hesablaşacaq. Bugün təxribat ssenariləri, fikirləşən beyinlər sabah xalqla necə konsensus tapım, necə kompromis tapım, xalqa necə güzəşt edim və necə edim ki, xalqın mərhəmətinə sığının düşüncəsi ilə düşünəcəklər. Ona görə də qətiyyən bədmin olmaq lazım deyil. Biz əldə elədiyimiz uğurlarımızı saxlamış oluruq. Bizim o gücümüz var, istənilən vaxtı biz yenidən mitinglər təyin eləyə bilərik, yenidən 19 oktyabr və ondan da yaxşı aksiyalar keçirə bilərik.
Amma onu təkrarlamaq bizim məqsədimiz olmalı deyil. Bunu da açıq ifadə edeyim. Daha qabağa getmək lazımdır. Yəni, eyni şeyi təkrarlamaq azacıq və daha yaxşısındır hətta. O, böyük bir uğur olmaz. Biz daha qabağa getməkdən ötürü daha çox işləməliyik, daha yaxşı təşkilatlara, daha yaxşı şəbəkələşməliyik. Əli bəy, bir məsələyə də toxunmaq istəyəcəm. Əlbəttə, bu sosial şəbəkələrdə fəallıq, internet televiziyalarının tirajının qalxması çox yaxşıdır. Hətta mən sizə, belə deyək, dəqiq təxminlərimi də deyə bilərəm ki, məsələn, hər gün Turan TV-nin proqramlarına 500 min, 1 milyon arası adam baxır Azərbaycanda. Çox nəhəng auditoriyadır. Bunu mən tam məsuliyyətlə deyirəm, o qədərdir. Hələ bir qədər belə deyək, mütəvazi qaydada deyirəm. Amma bunlar bütövlükdə bir əhval, ruhiyyə elektoratı yaradır. Bu hələ bu göstəricilərin hamısı təşkilatlanmış, idarə olunan çağırışlara gələcəyi 90% dəqiq olan bir elektorat deyil. Öndə olan təşkilat kimi də Xalq Cəbhəsinin strukturlarına mən baxıram. Son zamanlar əlbəttə əvvəlkilərə nisbətən axın xeyli dərəcədə böyükdür, amma qarşıda duran vəzifələrə adekvat deyil. Açığı, bəlkə bir qədər tənqidi görəcək, amma etiraf edeyim ki, Xalq Cəbhəsinin özündə də bu təşkilatlanmaya qarşı, belə deyək, bəlkə bu təşkilatlama prosesinin özünün təşkil edilməsi də o qədər adekvat deyil. Hər halda, məsələn, mən gözləyirdim ki, bu il ərzində, lap ilin əvvəlindən deyə qədər Xalq Cəbhəsinə 10 minlərlə adam qoşulsun üzv olaraq. Bu, sosial şəbəkələrdə virtual fəallıq filan bunlar hamısı çox yaxşıdır, amma bu hələ real deyil, yəni real göstərici deyil. Nəyi eləmək, necə təşkil eləmək olar ki, həmin o təşkilatlanmanı bilavasitə özünün hərəkətləri ilə, özünün şəkli ilə, özünün adı ilə təsdiq eləyən 10 minlər olsun. Bilirsiniz, Qənimət bəy, haqlısınız, amma çətinliyi də özünüz yaxşı bilirsiniz. Hökumət elə bir vəziyyət yaradıb ki, Xalq Cəbhəsinin hər bir rayon təşkilatının toplantısı xüsusilə də yeni qəbullarla bağlı sanki bir cinayətkar qruplaşmanın toplantısı kimi bu təqib olunur. Partiyaya üzv gələn adamlara qarşı münasibətdə də sərtlik var. Yəni, Xalq Cəbhəsinə münasibətdə hökumət qəsdən elə bir sərt bir mövqe qoyub ortalığa ki, böyük fədakarlıqlara hazır olmayan vətəndaşımız açıq risk eləmək istəmir və biz onu başa düşürük. Əlbəttə, könül istəyir ki, sizin dediyiniz kimi minlər yox, 10 minlər qoşulsun Xalq Cəbhəsinin sıralarına. Elə olsa proses sürətlənəcək. Amma onun olması üçün daha çox sayda insan Azərbaycanda öz şəxsi qorxularına qalib gəlməlidir. Həmin o böyük hədəflərə yetişməkdən ötürü nələrisə qurban verməyə hazır olmalıdır. Biri işini itirməyə, biri inzibati həbsə düşməyə, bir başqası hətta siyasi məhbus həyatı yaşamağa hazır olmaq lazımdır. Çox təəssüf ki, bu belədir. Bizim imkanımız yoxdur ki, biz niyyətimiz də yoxdur ki, cəmaata yanlış məlumat verək. Bəli, bizi ilə eyni sırada olmaq müəyyən bir risk daşımaq deməkdir. Amma bir çox adamlar bunu fərəhlə eləyir, böyük məmuniyyətlə eləyir. Çünki onların böyük ürəyi var. Onlar Azərbaycan üçün fədakarlıq eləmək istəyirlər. Və bizimlə bir sırada olmağı, baxmayaraq ki, bu məhrumiyyət deməkdir, bu həbs təhlükəsi deməkdir. Amma bizimlə bir sırada olmağı seçirlər və belə insanlar bu gün də minlərlədir. Onlar bu millətin qızıl fondudur. Eşq olsun o insanlara. İnşallah ümid eləyək ki, həmin bax bu kütləvi maarifçilik sayəsində həmin o minlər 10 minlərə çevirlər. Əgər 10 minlərlə doğrudan da bu mübarizənin tam fəlsəfəsini dərk etmiş, şuurlu şəkildə komanda olaraq həm irəliyə addımlama, həm lazım olanda dayanma qərarlarını təşkilat olaraq verə bilər. Eyni zamanda müəyyən fədakarlıqlara hazır olan insanların sayı 10 minlər olanda əlbəttə ki, dəyişikliklər də labid olacaq. Ona görə mən elə sizin yaratdığınız bu fürsətdən istifadə edib həm vətənlərimizə müraciət eləmək istəyirəm ki, qoşulun Xalq Cəbhəsinə, digər partiyalara da qoşulun. Böyüyək, çoxalaq və ölkədə dəyişiklikləri labidləşdirək və sürətləndirək. Ölkədə dəyişiklikləri, demokratik dəyişiklikləri sürətləndirməyin başqa yolu yoxdur. Mən bunu təkrarlamaqdan çəkinmirəm. Yetərincə böyük və kütləvi olmayan qüvvənin hansı taktiki addımı atsın, o qələbiyə gətirib çıxarda bilməz. Avtoritar rejim üzərində qalib gəlmək üçün böyük kütləvi qüvvə olmaq lazımdır. Bax, həmin o böyük kütləvi demokratik hərəkat üçün
dinc mübarizəyə sədaqətli yüz minlərin formalaşması üçün hamımız çalışmalıyıq.